Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Jurnalist Məlahət Zeynalı həyat yoldaşı Əvəz Zeynalının saxlanılması ilə bağlı açıqlama verib. Gündem Azim məlumatına görə o bildirib ki, prokurorluq orqanlarının əməkdaşları onların evində axtarış aparıb. Axtarış zamanı mənim və Əvəz bəyin kompüterini, evdəki kitabları və övladımızın təhsil haqqı üçün ayırdığımız 3000 avro pulu götürdülər. Əvəz bəyin 20000 manat rüşvət aldığını iddia edirlər. Görünür ki, əvvəl şantaj məbləği 10000 manat idi, indi artıb 20000 manat olub. Yəni, əvvəl deyirdilər ki, Əvəz Zeynallı filankəsdən 10000 manat alıb. İndi isə bu məbləğ artıb. Bəlkə də indi tanımadığımız onlarla şəxs çıxıb deyəcək ki, Əvəz Zeynallı onlardan da 20000 alıb. Əvəz bəy 3-5 manata tənəzzül edən adam deyil. Bu ssenarini quranlara səslənirəm ki, heç olmasa biraz savadınız olsun. Çünki bu ssenari 2011-ci ildə Əvəz Zeynallıya keçmədi.